Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Oktyabrın 8-ci saat 12:50 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələrinə məxsus kvadrokopter Azərbaycan ordusunun Kəlbəcər rayonu Qılıncılı dağı istiqamətində yerləşən bölmələrinin müdafiə mövqeyləri üzərində kəşfiyyat xarakterli uçuş həyata keçirməyə cəhd göstərib. Bu barədə Biqaza Müdafiə Nazirliyindən məlumat verilib. Bölmələrimiz tərəfindən aşkar olunan kvadrokopter xüsusi texniki vasitələrlə zərərsizləşdirilib.